Türkiye'nin ATV kanalında Müge Anlı'nın təqdimatında yayımlanan Tatlı Sert proqramında qaynı ilə ərinə xəyanət edən qadının başına gəldiyi iddia edilənlər eşidənləri dəhşətə gətirib. Qalanyus xəbər verir ki, ərini aldadan qadının öldürüldüyü və cəsədinin itlərə yedirildiyi iddia edilib. Tez-tez ərini tərk edib evdən qaçan və sonuncu dəfə qaynı ilə sevgili olduğu üzə çıxınca 2007-ci ildə həyat yoldaşından ayrılan Səhər Okusaldan 4 ildir heç bir məlumat yoxdur. 34 yaşlı Səhərin başına nə gəldiyi hələlik təsdiqini tapmayınca ortaya atılan iddialar tamaşaçıları mat qoyub. İddiaya görə Səhər Okusal qardaşı Mevlüt tərəfindən öldürülüb. Yoxa çıxan qadının 18 yaşlı qızı Sevilay Aha bunu dayısından soruşduqda Mevlütun insan heç bacısını öldürər deyərək ona şər atıldığını bildirib. Anasından 2015-ci ildən bəri bir xəbər ala bilmədiyini deyən Sevilay canlı yayımda kimisi deyir ki, anamı boğdular, kimisi deyir ki, boğazını kəsdilər. Mən anamın tapılmağını istəyirəm, ən azından məzarı olar deyərək fəryad edib.